Salam əziz izləyicilər, pasiyentimiz Şəmkirdən gəlib. 8 ay öncə bizdə boyuna küpüşürü proseduru olmuşdu. Boyun ağrılarına əziyyət çəkirdi. Hal-hazırda kürək ağrıları var, onun müalicəsi üçün gəlib. Və gələndə necə idi boyun ağrılarınız? Çox ağrılı, çox ağrıkəsicisiz dura bilmirdim. Ağrıkəsicisiz deməli, ağrılar keçmirdi. Hansı nahiyyədə idi ağrılar? Boyun hissəsində. Boyun, qolunuza da verirdi? Bəli, bəli. Boyun və qol nahiyyəsinə, çiyin nahiyyəsinə ağrılar verirdi. Köpçəliyindən tamamən sağaldı. Hal-hazırda döş fəqərələrinin müalicəsini edirik.